Salam hörmətli izləyicilər. 2022-ci təqvim ilinin 358-ci günündə 24 dekabr tarixində görüşürük sizlərlə. Bugün həftənin şənbə günüdür. Əgər ötən əsrin məşhur Azərbaycan filmlərindən olan Sehrli Xalat filmini yada salıb, xəyalən oradakı sehrli xalata minsəydik, keçmişə qayıdardıq. Keçmişə qayıtsaydıqsa, biz bugün iməcliklə məşğul olmalıydıq. Çünki ötən əsrin Sovet dövründə adətən həftənin 6-cı günləri iməcliklər təşkil olunardı. Ancaq keçmişə qayıtmağa heç bir ehtiyac yoxdur, çünki ölkəmizi parlaq gələcək gözləyir. Ona görə ki, ölkəmizin bugünü də çox uğurludur, təqdirə layiqdir. Ən başlısı isə bugünkü gün Azərbaycan xalqı üçün əlamətdardır. Belə ki, bugün Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin ad günüdür. Öncə bu münasibətlə Prezidentimizi Qəbələ Müstəqil İnternet, Televiziya və Radio Şirkətinin adından ürəkdən təbrik edirik. Ona şəxsi həyatında və tutduğu mötəbər vəzifədə sonsuz uğurlar arzulayırıq. Əlbəttə, günün səciyyəsini verən, onda öz əksini göstərən hadisələr yalnız bununla məhdudlaşmır. Günümüzün özünə məxsus xəbər mənzərəsi var. İndi həmin xəbər mənzərəsini əks etdirən qısa xülasəni sizlərə təqdim edəcəyik. Ancaq yeri gəlmişkən, hörmətli izləyicilər, hər birinizə xatırladırıq ki, əgər sizin də yaşadığınız rayonda, kənddə, qəsəbədə və yaxud şəhərdə hər hansı hadisə, hal baş verərsə, bu barədə 099-399-0036 nömrəsi ilə zəng vurub televiziyamıza məlumat verə bilərsiniz. Eləcə də maraqlı, əyləncəli videolarınız olarsa, onları Qəbələ Televiziyasının WhatsApp ünvanına göndərə bilərsiniz. İndi isə məqamdır. Sözü həmkarım Aydan Həmid qızına verirəm. O bizi günün xəbər xülasəsi ilə tanış edəcək. Azərbaycan üçün təqvimin xoş günü. Qəbələ sakinləri bu barədə. Yeni il ərəfəsində köhnə ilin müzakirəsi. Qəbələ rayon icra hakimiyyətinin şura iclasından təfərrüatlar. Qəbələ İncəsənət Məktəbində xatırlanan kim oldu? Sorağını bizdən alın. Hərbi xidmətə çağırış barədə mühüm məlumat təfərrüatlar Qəbələ televiziyasında. İki komandanın mübarizəsi, qələbə kimin oldu? Turan və Qəbələ futbol komandalarının oyunundan ən son məlumat. Sabah hava şəraiti dəyişəcəkmi? İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Prezidenti İlham Heydəroğlu Əliyev 1961-ci ilin bu günündə, yəni 24 dekabrında dünyaya gəlib. İlham Əliyevin ad günü hər bir azərbaycanlı üçün əlamətdar bir gündür. Çünki o bizim müzəffər Ali Başkomandanımız Prezidentimizdir. Elə bugün Qəbələ sakinləri də İlham Əliyevi ad günü münasibəti ilə təbrik ediblər və onunla bağlı öz ürək sözlərini söyləyiblər. Gəlin, süjet izləyək. İlham Əliyev prezidentliyi dövründə, yəni prezident seçildiyi bütün müddətlərdə digər bölgələrimizdə olduğu kimi Qəbələ rayonunda da mühüm addımların atılması sayəsində xeyli töhfələr verib. Onun qəbul etdiyi sosial-iqtisadi inkişaf proqramları buna canlı sübutdur. Baxımdan İlham Əliyev Qəbələ rayonunda bir neçə dəfə səfərlərdə olub. Və Qəbələ sakinləri prezidentimizə böyük hörmət və rəğbət göstərirlər. Elə bax, prezidentimizin ad günündə istəyirik ki, Qəbələ sakinlərinin də fikirlərini öyrənək, onlar görək prezidentimizə nə arzulayırlar. Gözəl insandır, gözəl rəhbərdir. Allah peşmançılıq verməsin ona. Uğurlar arzulayacaq ona. Azərbaycan Respublikası Ali Başkomandanı olaraq İlham Əliyev
daxili və xarici siyasəti ilə Azərbaycan Respublikamızın iqtisadiyyatını daha da gücləndirmişdir. Buna əsasən dövlətimizin son illərdə iqtisadiyyatı yüksələrək millətimizin işsizlik faizi çox aşağı düşmüşdür. Təbrik edirik, uzun ömür. Allah onu bizim başımız üstünə nəsib etməsin. Hər zaman yanımızda olsun, arxamızda olsun. Artıq 2022-ci ilin tarixə qovuşmağına o qədər də çox müddət qalmayıb. Bu baxımdan indi bütün idarələrdə, müəssisə və təşkilatlarda, rəsmi strukturlarda hesabat yığıncaqları keçirilir, şura icrasları keçirilir. Belə bir şura icrası Qəbələ rayon icra hakimiyyətində də keçirilib. Daha ətraflı süjetdə. Qəbələ rayon icra hakimiyyətində cari ildə müəyyən edilən tədbirlərin icra vəziyyəti və 2023-cü ildə qarşıda duran vəzifələrə dair növbəti şura iclası keçirilib. İclasda rayon icra hakimiyyətinin başçısı yanında şuranın üzvləri, icra nümayəndələri, bələdiyyə sədrləri, hüquq mühafizə orqanlarının idarə müəssisə təşkilatlarının rəhbərləri iştirak ediblər. Şura iclasını açan icra hakimiyyətinin başçısı Səbihə Abdullayev qışa hazırlıq işlərinin gedişi barədə məlumat verib. Qeyd olunub ki, ötən dövr ərzində nəzərdə tutulmuş bütün məsələlər icra olunub. Məktəblərdə, səhiyyə ocaqlarında, mədəni maarif müəssisələrində və digər təşkilatlarda qış mövsümünə hazırlıq işləri başa çatdırılıb. Rayon icra hakimiyyətinin başçısı diqqətə çatdırıb ki, qış mövsümündə rayonun bütün sosial obyektlərində, o cümlədən təhsil, səhiyyə ocaqlarında, uşaq bağçalarında, idarə və müəssisələrində normal istilik yaratmaq, elektrik, qaz, su və yol təsərrüfatını fasiləsiz olaraq işlək vəziyyətə salmaq hər bir cavabdeh şəxsdən böyük məsuliyyət tələb edir. Ona görə, qarşıdan gələn bayram və qeyri-iş günlərində xidmət təşkilatlarının öz işinə məsuliyyətlə yanaşması, yaşayış məntəqələrinin bütün kommunikasiyalarının işlək vəziyyətdə olmasının nəzarətdə saxlanılmasını onlara bir daha tövsiyə edib. Azərbaycan ifaçılıq sənətinin tanınmış nümayəndələrindən biri də Əhməd Bakıxanovdur. O, çox məharətli, istedadlı bir tarzən olmuşdur. Elə Qəbələ İncəsənət Məktəbində Əhməd Bakıxanovla bağlı bir tədbir keçirilib. Süjet izləyək. Prezident İlham Əliyevin 21 oktyabr 2022-ci il tarixli müvafiq sərəncamına uyğun olaraq Qəbələ İncəsənət Məktəbində xalq artisti Tarzən Əhməd Bakıxanovun anadan olmasının 130 illiyinə həsr olunmuş mədəni kütləvi tədbir keçirilib. Tədbirin əvvəlində ustad Tarzənin yaradıcılığını əks etdirən qısa film izlənilib. Sonra məktəbin nəzəriyyə şöbəsinin müəllimi Fərqanə Həmidova ustad sənətkarın həyatı haqqında geniş məlumat verib, ardınca Xalq Çalğı Alətləri Şöbəsinin tar sinifinin şagirdlərinin ifasında rəng və muğamlardan nümunələr, o cümlədən Azərbaycan bəstəkarlarının əsərləri təqdim olunub. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti çox mühüm bir rəsmi strukturdur. Bu baxımdan həmin strukturdan vacib bir məlumat var. Bugün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti Azərbaycanda 2023-cü ilin yanvar ayında müddətli həqiqi hərbi xidmətə göndəriləcək çağırışları silahlı qüvvələr üzrə xidmət yerləri barədə SMS vasitəsilə məlumatlandırıb. Qəbələ və Tovuzun Turan komandaları arasında bugün futbol yarışı keçirilib. Futbol yarışında çox maraqlı məqamlar olub. Ümumiyyətlə, futbol yarışı necə başa çatıb? Bu futbolla bağlı biz hansı yeniliklərin şahidi ola bilərik? Gəlin, suallara cavab tapmaq üçün süjet izləyək. Tovuzun Turan komandası ilə Qəbələnin eyni adlı komandasının, yəni Qəbələ futbol komandasının oyunu ərəfəsindəyik. İndi azarkeşlərlə müsahibə aparmaq istəyirik, söhbət eləmək istəyirik. Özü təqdim edin. Adım Şəhriyar, Turan Tovuz komandasının azarkeşiyəm. Bura qonaq qismində gəlmişik, inşallah dostluq qazansın. Təbii ki, aydın məsələdir ki, biz də bura xal üçün gəlmişik. Uğurlar olsun, güclü olan xalı qazansın inşallah.
İlk önce komandamıza uğurlar arzuluyoruz. Turan Tovuz ligamıza təzə gəlib, yani güclü komanda da, Axan Abbasov güclü komanda yaradıb. Komandamıza güvənirik, her zaman olduğu kimi inşallah qələbə gözləyirik. Bütün azərkeşlərdən də komandamıza dəstək olmağa çağırırıq. Qəbələ azərkeşiyəm. İnşallah Qəbələ udar. Çox güzel, ilin sonuncu oyundu. Çox güzel nəticə ilə ayrılarıq ilin sonunda. Hörmətli izləyicilər, çox məsuliyyətli, həm də çox yadda qalan anları yaşayırsınız. Gördüyünüz kimi oyuncular artıq meydançaya daxil olublar. Qəbələ futbol komandasının oyuncular qırmızı geyimdədir. Oğuzun Turan komandasının oyuncuları isə ağ geyimdədir. Və indi hal-hazırda azarkeşlərin də qəlbində bir coşku var, bir maraq var. Hamı oyunun nə ilə nəticələnəcəyini gözləyir. Gördüyünüz kimi artıq oyun başlamaqdadır. Və necə deyərlər, elə oyunun ilk dəqiqələrindən, bax bu futbolçuların ilk hərəkətlərindən motivasiya güclənir və biz çox maraqlı bir oyun izləyəcəyik. Hörmətli izləyicilər, oyunun birinci hissəsi qurtarmaq üzrədir. Yəni 2 dəqiqə yarım var, indi elan olundu. Ancaq hələ ki hesab açılmıyor. Hörmətli izləyicilər, qeyd eləyək ki, oyunun ikinci hissəsində də hər iki komanda maraqlı oyun nümayiş etdirib. Ancaq buna baxmayaraq hesab açılmayıb. Əlbəttə, hər birimizi hava şəraitinin necə olacağı çox maraqlandırır. Çünki atacağımız addımlar, görəcəyimiz işlər havadan bilavasitə asılıdır. Odur ki, hava proqnozu ilə bağlı süjet izləyək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 25-də ölkə ərazisində havanın temperaturu gecə 5-7 dərəcə isti, gündüz 8-10 dərəcə isti, Bakıda gecə 5-7 dərəcə isti, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 65-75% olacaq. Qəbələyə gəldikdə isə burada gecə 1 dərəcə şaxta, gündüz isə 7 dərəcə isti olacaq. Yağıntı ehtimalı 6%-dir. Beləliklə, hörmətli izləyicilər, Qəbələ televiziyasının Qəbələ xəbər informasiya buraxılışının daha bir sayı başa çatdı. Sonda hər birinizdən xahiş edirik ki, Qəbələ televiziyasının YouTube kanalına abunə olun, verilişlərimizi izləyin, onlar barədə rəylər yazın, inkişafımıza dəstək verin. Hələlik isə sağ olun, salamat qalın.